1 yanvar 2018-ci il tarixində Azərbaycanın xarici dövlət borcu 9 milyard dollar ötüb. Maliyyə Nazirliyindən verilən məlumata görə, xarici dövlət borcunun ümumi daxili məhsul olan nisbəti 22,8%-dir. Borcu hökumətin birbaşa öhdəlikləri və dövlət zəmanəti ilə cəlb edilmiş kreditlər üzrə şərti öhdəliklər daxil edilib. Xarici dövlət borcu beynəlxalq maliyyə institutlarından infrastruktur layihələri və maliyyələşmə proqramları üçün cəlb edilmiş kreditlərdən, həmçinin beynəlxalq maliyyə bazarından yerləşdirilmiş qiymətli kağızlardan ibarətdir. Qeyd edək ki, manatın aşağı düşməsi Azərbaycanın xarici dövlət borcunun durmadan artmasına səbəb olmaqdadır.